biz əzəm vətənlərdir. Sizi bu gün bayramla xüsusilə təbrik edirəm, qan salam edirəm. Bu günləri borcalı günlərin günüdürsə, o siz dekabr dünya Azərbaycanlıların həmrəyini görürüm. Mən sizə hamınızı təbrik edirəm və 18-ci yerli bayramla təbrik edirəm. Daha şehirlə çox təksizli bu bayramı biz şuada çözümüzdə keçirdik. Bu gün biz şuan bir dəvlət olaraq sizə əmağan edərək güçlü qan vuruşu gətirmişəm. Başqadan salam gətirmişik. Günlər hamınızı bir daha təbrik edirəm, can salam edirəm. Qorxan cəmiyyətini gördüyü bu işlə, həqiqətən cəmiyyətlər arasında olan münasibətlərə çox bir mesajdır. Biz hər qorxanlıda yalaq armudu yaranında çıxışırdık. Bir üzüldürlə bəhdiyən bir yerdir. Hangi orada zövürdür deyəkdir. Sizə əhəmətli akademik alama verdiyim. Mənə vakiyyədən qardaşoğlu binasını dəyişib. Eymur bəy, günləri profesör Eymur bəy burada iştirak edəyim. Şəhər bir cəhətdən aliləri ortalı cəmiyyət həmişə müdafiə edib. Çünki onların məqsədi, məramı, türkü, türklüktür, türklüktür, və eyni zamanda bizim düşmələrimiz var. Şəhər, dünya Azərbaycanları müqəddə şəhərdir. O şüarı ortalı cəmiyyətlə qəbul edəyik. Mən yenə də hamızı təbrik edirəm. Gün üçün qan qurucu ilə mən bizə təşrif gətirmişəm. Onlar sizə Ərmağan edəcək Qarabağın üçlü qanı. Təbii ki, orada böyük şəxsiyyətlər yetişir. O bir şeylə qeydirəmək istəyirəm ki, mən bu yaxınlarda məqalim bir çılaba düşməli idi. Mən axıdan araşdırmışam. Gündən artıq tələbə, gündüzlərdə təhsil olur, şüarı tələbə. Onlar böyük əlçələtib alimlərdir, ziyalılardır. O cümlədən Üzeyir bəy, kibarım burada təhsil olur. Və eyni zamanda niyazi, ki bilirsə, anadan olmuş, əsrən sürəl olmağa baxmayaraq. Və bütün bunlar Gündüzdən aktivist ilə, eyni zamanda borcanın, şan, yüzyılərlə böyük əlaqələri var. Gündüzdən artıq elə alimlər var ki, onlar Gündüzdən da təhsil olur. Onlar haqqında mən kitabda məlumat verəcəm, sonra kitabda kitablara mənim bir hesab edir. Böyük tədqiqat şeydir, çox böyük tədqiqat. Mən demək istəyirəm ki, Qorcay ilə Qarabağ, Qarabağ milləti, yaya bölməm hamısı bildir, tüm dünyasıdır. Amma hər halda Qorcaylı cəmiyyəti deyilsə, büyük bir deməli ki, əz Qorcaylar. Bir zəmələrlə Qorcaylarla Qarabağlar arasında çox böyük münasibətlər olur. Bizim ən görkəmli şəxsiyyətimiz Qorcaylarla, Gündüzdanla, Qor seminar əsbətimizdir. Seminar əsbət təhsil alır, böyük şəxsiyyətlər. Sizə bir daha can sağlarımızı, təbrik eləmamızı və bir üçlü qan qurubu, Şuşan qan qurubu, eyni zamanda Qorcaylı qan qurubudur. Onlar sizə bir əmağan edin, şübəyin əmağan. Salamlar yedirəm, gün oyu olsun, tədbirə şuşada gecədək. Sizin üzründən, heç qorxun sizə.
bizim Güney Azərbaycandan gələn Məsəl Azərbaycan alimlərinin iştirakı ilə elmi tarixi konferansı. Konferansın mövzusu etnik dil fərqliliklər və digər yaşayış. Çox aktual, fundamental bir mövzudur. Türkiyədən sizin çox güzel konferanslarınız gəldi. Güney Azərbaycandan da bu sahibi mütəssislər var. Biz alimlərimizlə çıxış edəcəklər. Saat 14:30-dan Astoria Hotelinin konferans adına dəvət edilmiş. Xahiş edirəm, gəlin. Qonşunuzda bildiyiniz alimlər, bu sahibi mütəssislərə dəvət edin. Təşəkkür edirəm. Bütün yerlerden, işler bugün kişi arasında yaşıyor. Hansı arazide, hansı ekonomide?
Şia Xan kəndinə qayıdıb, oradan biz bir-birimizə baxıb, bir-birimizi təbrik edək, bir-birimizin iç dünyasını yenidən özümüzü kəşf edək. Çox sağ olsun Borçalı Cəmiyyəti, mən hesab edirəm ki, bu tipli məclislərin, tədbirlərin bizim anamızda təşkil olunması, ariyyəsə gətirilməsi bizləri yalnız və yalnız bir cəşkə müsəyyənə səsləyir. Var olsun Kürtlər, sağ olun. Hər vaxtınız xeyir olsun, bayramımız bir daha mübarək. Doğma Türkiyəmdə əzizdir mənə, qoynumda dil açıb söylədim ana, baxdım Türkiyədən Azərbaycana, coşdu damarımda qan Azərbaycan. Türkiyədən gələn dostlara eşq olsun. Bildi ki, ilk dəfə görürəm onu, yolumu kəsmədi çən çavalanda, nəfəslə can kimi doğmalaşmışıq, savalan məndədir, mən savalanda. Təbrizdən, İrandan gələn dostlara eşq olsun və Borçalıdan gələn dostlara isə sazımızla deyəcəyik. Amma mən elə bir gəlir ki, bu kaset gedib gürcülərin də qulağına çatacaq. Qoy onlar bilsinlər. Didi, Tübilisiz Şividi var. Didi, Belas Miqvars Biroba. Samramonda Miqvardes Savla Şiromada Gimiroba. Hamıza eşq olsun.
çıxmışam sinəngdə özüm borçalı. Eşq olsun hər kəsə, var olun, sağ olun, sağ olun.
Neçə-neçə mərdəsən, can qoymadın iqitdəsən, ərdəsən, saldın bizi bu çəkilməz dərdəsən, zalım həsrət, istərdim buydu mu, bu həsrətlər götürsün. Bir daha salamlayıram, şeir, ədəb, hünər və sənət ocağından qorçalının Borçalı cəmiyyəti əlindən ödül almaq mənim üçün böyük şərəfdir, böyük iftixar və böyük fəxrdir. Borçalı şeir ədəb ocağı olduğu hamıya bəllidir, amma aşıq sənətimizin, aşıq ədəbiyyatımızın zirvəsini mən hesab edirəm Borçalı məktəbi fəth eləmiş. Yəni, məktəbin ustalarının qulluğunda oxumaq bəlkə o məktəbin özündən olsa haqqı yaxşı əda ola bilməz. Mən Təbrizdən bir Təbriz gülü havasını təqdim edeyim əzizlərimizin, qonaqlarımızın. Bu elə Təbrizimizin də bəsb halı olmuşu. Oxuyum. Azərbaycanımızın səadəti və xoşbaxlığı namıdır.
sən axirin. Gedər həqiqətə yolu aşiqin. Rüşvə yeyib aleynəməz xəlqin, ölsə də haq deyər dilə aşiqin. Elinə qəm gəlsə ağlayar gözü, ağzından toplanar sel kimi sözü, müxalif olsa da əlbisinizi durar arxasını, elə aşiqin. Əzrin sinəsi söz qalasıdır, aşıq öz yurdunun müttəlasıdır, Azərbaycanlının el balasıdır, oxuduğunu çalar, elə aşiqin.
Thank you.
Thank you.
Paltarları nümayiş edir.
etmişəm. Can deyən gözəmə canan demişəm. Bu yolda sevişdə qəlbəymişəm. Bir daha demərəm, tam arzıyanmə. Borçalı da olacak, Azerbaycan da, yüreği olan insanlarımız da olacak, sözünü diyecek, Allah'a
içində bir xəndər var. Hər birimizin içində bir xəndər var. O xəndərdə biz nəhəmiyyətçi olmalıyıq. O xəndərdə də ölüşən gəlmiyor. Yoxsa biz araqlarla nəhşələr və salamlar ki, oradan salamlar, türkülər salamlar, elə bir olmalıyıq. Onlar da xəndər olur, elə bir. Meydan var, meydanda da mübarizə var. Meydanda haqqımızda var. İnşallah ki, nə qarşımız var, işinə qonlar, yolumuz açacaq. Hər əsası biz ücərtdən yolumuz kəsirlər. Amma köm dediyinizi ola bilməzsən. Köm dediyinizi içərdə görkəmini Allahdır. Allah bizləndir, Allah sizləndir. Bir bayraq var ki olsun, sabah inşallah. Bunu da alınır. Alimlərimizin açıcının siyasətçilərin arasında yapamayacaq. Alimlərimiz ki, söyləyəcək, yaptı alınır. Həmçəsə almış, almışın içində Anəm böyük dəmələ alimdir. Alimin sökənən fikridir, cümləsidir. Onunla böyük bir dəmələ yox. Allah'a yaxlaşmalı ol, o da alimin ayağına düz etməyə başarmasın. Sabahlar alimlərimiz içində olur. Gecəm mübarək olsun, bayramımız mübarək olsun, gecəm sayılı olsun. Allah hər birinizin evimizdə güvən edəsin, evlərimiz sevinsin, millətimiz sevinsin, güvən edin. Gözə, mövbər elə bilirlər ki, görmə olaraq getirilər qardaş, üzərimizdə güc qoymuşuq. Güc qoymuşuq, yüksək ki, elə düşünsək, bizim üçün yox. Mən mənə tərif edirsən, mən tərif edirəm. Nazım övbərim, mənim bir salla gedirəm. Elə bir üçün çalışan, illə üçün çalışan. Həmə böyük üçün. Fahir elə bilir ki, o adres olsun sizə. Fahir elə burada artıq son yazsın. Həmə də heç də olmaq, heç də olmaq. Bunlar bu kişilər ətəklərdən hazırlaşan kişilərdir. Bu kişilərdən zahir edəyəm ki, hamıla zara getməsən mən qorcana gəlir. Bunun bu cüzdürən yüzdürdük bu mayəndir. Bunlar elinizə zaman söylüyor. Elinizə zaman söylüyor. Osman Abun Cəbun. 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 Bu insanlar, bu insanlar biz əllərini tutacaqsa, bu insanların köyünü oxşacaqsa, bu insanların biz yerini tutacaqsa, bu insanları cümlasa yaşayacaqsa, Allah bizə tutabilir. Daha doğrusu Allah bizə köylü verir. Allah bizə kitabını verir. Yoxsa bunlar kutlara boca gelirsin. Bunlara şiir, bağlı şiir gelirsin. Allah sizlərə qor eləsin. Allah sizləri başlıq üçün əksə eləsin. Allah sizi bu günə çox görməsin. Hər birinizi, illər üçün, əziyyətiniz var. Dırnaqlarına məni zəhvətən eləyə bilmirəm, nə qədər Allah cəhəmiyyətsizdir. Üsul varsa, o da sizin ki. Nəyin varsa sizin ki, Allah sizlərə qor eləsin. Başa eləyə bilmirəm. Ünəmalı şiş olsun. Zəhvətən başlıq, gelirəm də elinizə. Qoruşun, əzəb alınmıyor, salam söyləyəm. Bir yəm bu adam ilçandıdır. Zəlma mərqətli yox, ilçandıdır. Bunun qəlbi elə ağzımıza bağlıdır. Biz ağzımızı bir təhər görəndə bunun qəlbadır bu adam. Amma onu şaq görəndə elə bir özü də şaq. Bu adam elə dolu samitin məşirdən baxdı, xalıqda kasıbılır olanlar. Bu bir rayonun gəlsi olur. Buna açıq deyəcək demirdi. Buna göndərik. Çay, şəkər, un göndərik ki, elimizi kasıbılır. Sonra əksikləri olan. Neçəlik yerlərdə eşitilmişəm bu adamın. Haqqınlar. Bu adam ilçanlıdır. Bu adamın qəlbi elə bağlıdır. Güldürün beyni gülə bağlıdır. Bu adamın da beyni elə bağlıdır. Bu
qəbirlər də qəbirlərdən atar. Çox vaxtı ölüm dirildi. Orada bir elə qəbri yaşayır. Olanda bu qorordaş İslam aləmində xeyir şəhər qardaşıdır. Orada ödünü də xəbəri olunur. Bir görürsən, telefonla zəng edir, kəmdə nə var, duyur. Amma türkəsi də dəyişib, gələdi. Orada mənim adımla o xalqdan üzr istə ki, məni quraq deyirlər. Quraq deyirlər məni. Məndən baş sağlığı onun yaxınlarına, qohumlarına deyirlər. Neçə dəfələrlə deymişəm. Bu adam el canlıdır, tək çox əliflər deyil ola. Sağ olun. Asar çeşer, katar çeşer, yalan çeşer, darbe
Dəniz Osmanlı salam olsun. Öpürəm sizi, təşəkkür edirəm. Var olsun. Buna bilirəm ki, mən gəlisə danışmasam, yerlərə yolluyorum. Görməmək üçün özüm deyirim, bunu deyim, görmək istəyirəm. Əhəbələr, söz. Zamanha bəy. Zamanha bəyin bir sözü. Əhəbət bəyə veririk. Buyurun. Burada ağ sakallar bizimler, benim de saçım sakalım var ama yaşım 24. Şimdi sözü çok uzatmayayım, aslında söyleyecek çok şey var. Güzel bir akşam yaşadık, güzel bir program oldu. Sağ olasınız, teşekkür ederim. Teşekkür ederim. Teşekkür ederim.